Bakıda bir yol var ki, elə sürücülər tərəfindən burada mütəmadi olaraq süni tıxac yaranır. Kim harda gəldi, avtomobilini park edir. Müxbirimiz Vüsalə xan Məmməd qızı həmin ərazidə olub və vəziyyətin əslini araşdırıb. Fiyazlı Bunyadov prospektini İmliyan Var dairəsi ilə birləşdirən Alı Mustafayev küçəsidir. Bu, 3 avtomobilin hərəkəti üçün nəzərdə tutulub. Amma göründüyü kimi yolun böyük bir hissəsini digər maşınlar park meydancası kimi istifadə edir. Bu da avtomobillərin intensiv hərəkət etdiyi vaxtlarda yolda hətta körpüyə qədər uzanan və saatlarla davam edən tıxaclara səbəb olur. Park edib gedənlərə əlbəttə ki, səhvdir, eləmək olmaz. Bu da dayanacaq var açılıb. Kesinlər dayanacaq orada dayansınlar, yolda tıxanc eləməsinlər. Çəkiliş aparan zaman avtomobillərin yol kənarında park edən sürücülər də gəlib toplaşdı. Məlum oldu ki, bu maşınlar Beyləqan, Füzuli, İmişli, Saatlı, Sabirabad və digər rayonlara işləyən taksi sürücülərinə məxsusdur. Çörəyimiz taksi fəaliyyətindən çıxır deyən bu şəxslər öz hərəkətlərinə dayanmağa başqa yer olmaması ilə haqq qazandırırlar. Sürücülər deyir, əvvəllər durduğumuz bir neçə yerdən uzaqlaşdırıldığımız üçün məcbur olub burada dayanmışıq. Başqa elə bir yer varsa ayırsınlar, gedək orada duraq, pulumuzu verə çıxaq da. Məcburiyyət qarşısında mısın dayanıb burada? Düzdür. Axşam üstü düşəndə probka olur. Başlı düz, şamaxın qədər üçüncü mikroyonəsən, probka olur. Əlacımız yoxdur. Bir astanovka olsa, saxlayarıq sıra ilə, pulumuzu da ödəyərik nəqliyyat nazirinə, yan ki, harası da hansı təşkilat olursun. Ödəyərik, çıxıb gedərik. Hər halda görünən odur ki, qanunsuz park etmə heç sürücülərin də ürəyincə deyil. Ona görə də iş qalır aidiyyatı qurumlara. Amma bu sürücülər üçün taksi parkının yaradılması bir gün heç də real görünmür. Real olan hələ bundan sonra uzun müddət yoldan istifadə edənlərin sıxarçılarda itirəcəkləri vaxtdır.